Adım Toğruldu, Energizer. 2 ildir PUBG Mobile oynayıram. Onun 1 ilini YouTube'a əsirləmişəm və hal-hazırda kontent hazırlayıram YouTube'da. Məni YouTube'da bir çoxunuz görmüşsünüz və tanıyırsınız. Aha, bu səhv beni bitirəcək. Yine düştü Arçı. Qəşəngsən. Onun içini ver patlatırsan. Bugündən etibarən mən və mənim komandam JMT-ni YouTube platformasında təmsil edəcəyik. 18 yaşıma qədər Counter-Strike 1.6 oynayırdım və hətta Azərbaycanda rəsmi çempionatı udaraq özümüzü, öz ekibimizi birinci yerə qədər gətirmişdik. PUBG Mobile yaranandan yavaş-yavaş PUBG Mobile başladım oynamağa və elə-elə həvəsim artdı. Və son bir ildə artıq YouTube platformasında video hazırlayıram. Mən və mənim komandamla birlikdə. Profesional oyunçu olmaq üçün mütləq şəkildə profesional oyunçuları izləməlisən. Və bundan da əlavə yayınçı olmaq istəyirsənsə, əlbəttə ki, profesional yayınçıları izləsən, öyrənsən, danışıq, video montaj, hər bir şeyi öyrənə bilərsən izləməklə. Ümumiyyətlə fikir vermirəm, çünki sən nə qədər yüksəlsən, bir o qədər səni müzakirə edən insanlar olacaq. Sadəcə bu oyun mənə zövq verir, işimi görürəm və həzz alıram komandamla birlikdə. YouTube platformasını istifadə edirik, çünki YouTube hal-hazırda Azərbaycanda inkişaf edir və ondan da əlavə bizim həm TikTok, həm Instagram səhifələrimiz var, JMT Energizer. Hər birinə abunə ola bilərsiniz. Baxdığınız üçün təşəkkürlər, abunə olun kanalımıza, yeni videolarda yenə görüşərik. Bye-bye.